Sıçan, pişik və xoruzun nağılı. Biri var idi, biri yox idi. Bir gün sıçan dünyanı gəzmək qərarına gəldi. Səyahət üçün biraz ərzaq topladı, evinin qapısını bağlayıb yola düşdü. O dünyanın gözəlliyinə heyran olmuşdu. Əvvəllər rast gəlmədiyi hündür ağacları, şəhərin ətrafındakı təpələri, gülləri və kəpənəkləri gördü. Uzun səyahətdən sonra gəlib bir kəndlinin evinə çıxdı. Sıçan çox yorulmuşdu. Özü ilə götürdüyü yeməkdən, biraz yeyəndən sonra fikirləşdi ki, bu qeyri-adi evi axtarsın. O fermanın həyətinə girdi, təəccübdən gözləri bərəldi. Qarşısında əvvəllər heç vaxt görmədiyi iki qəribə heyvan dayanmışdı. Onlardan biri böyük və yaraşıqlı idi. Dörd ayağı var idi, yumşaq xəzlə örtülmüşdü. Nazik düz bığları ona xüsusi təmtəraq verirdi. Digərinin isə iki ayağı, qırmızı, sarı və yaşıl rəngdə lələkləri, sərt baxışları var idi. Bir cüt iti gözlər, qırmızı pipili başdan balaca sıçana doğru qəzəblə baxırdı. Salam, salam, deyərək sıçan onu salamladı. Adını bilmədiyinə görə özünü çox narahat hiss etdi. Lakin qeyri-adi məxluq sinəsini şişirtdi və ucadan banladı. Qıqqılıqı, qıqqılıqı. Sonra qorxub yerində donub qalmış sıçana doğru yeridi. Balaca sıçan gördü ki, böyük sarı dimdik onun başının üstünə alıb. Mən qaçmalıyam, deyə o cıvıldadı. Çevrilərək var gücü ilə qaçmağa başladı. Sıçan divarda bir deşik gördü. Özünü deşikdən içəri saldı. İçəridə üç dənə üz təəccüblə ona baxırdı. Sən hardan gəldin? Onlar soruşdular. Balaca sıçan təngə nəfəs aldı. Çox uzaqlardan. Bəs indi mən hardayam? Deyə soruşdu. Bura bizim evimizdir. Biz tarla sıçanlarıyıq. Nə baş verib? Balaca sıçan onlara fermanın həyətində rast gəldiyi heyvanlar haqqında danışdı. Biri yaraşıqlı və təhlükəsiz, digər isə rəngarəng və zalım idi. Sıçanlar güldülər. Özünə ələ al, gəl bir fincan qəhvə iç. Təhlükədə olduğunu başa düşməmsən? Səni qorxudan məxluq xoruz olub. Ancaq digər yaraşıqlı və təhlükəsiz olansa bizim düşmənimiz pişikdir. Əgər o səni görmüş olsaydı, indi burada bizə bu əhvalatı danışa bilməzdin, ha? İndi başa düşdün ki, hər şey göründüyü kimi deyil.